Aziz dostlar, aziz vətəndaşlar, bugün baş sakini Şərifov Tural qardaşımız Məmmədov Kamilana qan vermək üçün gəlibdi. Tural qardaşımızın Allah kömək olsun ki, belə bir xəstəyə köməkli eləyir. Allah sizə kömək olsun, Tural qardaş, siz özünüz nə deyə bilərsiniz? Allah şan şəfasını versin, Allah daim bağlarını canı sağ etsin. Mən Bərdədə bütün namaz qılanları səslənirəm ki, az da olsa bu kamranı köməkliyə eləyin, qan verin, pul köməkliyə. Bəli, atamın dostu Hacı Ramazan, bərdənin haqqında Hacı Ramazan səslənirəm ki, Hacı Ramazan az da olsa biraz köməkliyə. Məşədiyə səslənirəm. Sonra namaz qılanları, bərdə namaz qılanlarını səslənirəm ki, az da olsa köməkliyə. Bərdi İmamzadəsini səsləndirəm. Bakı əhlindən. Sonra Batardovda yaşayanların hamısını səsləndirəm ki, zavadda da da gəlsinlər, qan versinlər. Birinci səfəri qan vermişsiniz, qardaş? Yox, Aşura'da imam müsibətində vermişəm. Allah köməkli olsun sizin bura. Məşədi qardaşımız, Tuval qardaşımız. Kamran üçün qan verməyə gəlibdi. Çox sağ olsun, əziyyət çəkibdi. Mən bütün Azərbaycan xalqından, bütün mərhəmətli insanlarımıza çox sağ ol deyirəm, Kamran'a dəstək olduqları üçün. Bu kız kızlar koşsun lan, 400 podcast'ı geldi göz. O uşaq. Beyler o. Bu ne diyeyim oğlum deyse? Hep boş kesin, şey, uşaq hastanesi sen bir çay koşsun.